Salam aleykum dostlar, hamurduyuz. Yavaş yavaş siz burada yığışana kimi mən də bir qurtum bu qəhvədən içim və söhbətimizə başlayaq yavaş yavaş. Elə belə bir yüngül var istədim, bir Marka Film Production bu YouTube kanalım üçün bir canlı yayım eləyim, çünki bir dəqiqə görüm. Çünki çoxdan da canlı yayım eləmirdim. Yəni şəhərdən canlı yayım eləmirdim. Bu korona ilə, bu virusla falanla əlaqədar olaraq şəhərdən canlı yayımlar eləmirdim. Çünki hər yan bağlı idi. Mağazinlər, kafeylər, restoranlar hər yan bağlı idi. Açığı darıxmışdım biraz şəhər həyatı üçün. Və ona görə də bugün bir neçə şey şüyd almaq lazım idi. Bu pal-paltar sarıdan problem var idi. Ona görə dedim bir şəhəri bugün gəzim, öz gözlərimlə görüm ki, normal rejimə qayıda bilirik yoxsa yox. Demək İsveçrədə hal-hazırda yaşadığım Berin şəhərində artıq bütün dükanlar, pal-paltar dükanları, bütün dükanlar hamısı fəaliyyətə başlayıb. Yəni normal rejimdə əvvəl ancaq ərzaq dükanları işləyirdi, qalan hər yan bağlı idi. Kafelər, restoranlar hamısı açılıb, düzdür. Müştəri yoxdur restoranlarda, amma ki açılmağa açılıb. Bax, gördüyünüz kimi hal-hazırda məndən başqa bir müştərisi yoxdur. Yəni terasda, çöldə müştərisi yoxdur, amma içəridə 1-2 nəfər oturub. Özdə hava bugün dəhşət soyuqdur. Mən pencəkdə çıxdım, heç mən belə təsəvvür eləməzdim. Payız havası kimidir. İndi görünür, hələ insanların bir çoxu ehtiyat edirlər, bir çoxu qorxurlar, bir çoxu çəkinirlər çıxmağa və həm də nəzərə alsaq ki, hələ bugün iş günüdür və səhər tezdəndir, burada haradasa təxminən saat 11-dir filandır. Demək, dostlara, bir də buradan diqqətinizə çatdırmaq istəyirəm ki, bu son iki hissəsini yayımladığım bu Sürət Hüseynovla müsahibə ilə bağlı mənə dəniz kimi suallar üstümə axır. Çoxlu sayda suallar var. Məni salamlayan bütün hamını salamlayıram və qeyd eləmək istəyirəm ki, sualların hamısını demək qeyd eləyirəm, hamısını qeydiyyata götürürəm və tam əmin olur ki, sualların hamısı veriləcək. Yəni, sizi maraqlandıran sualların hamısı öz cavabını tapacaq və eyni zamanda çoxlu sayda mənə təşəkkürlər yazırlar, dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılar, o cümlədən vətənimizdə yaşayan soydaşlarımızla çoxlu təşəkkür yazırlar ki, və sağ ol ki, bu qaranlıq tarixlərin açılmasında vasitəsi olursan. Всему Екатеринбургу и от меня привет, Рифат Ленчаранский. Hamıya salamı buradan mən bildirirəm dostlar, hamıza bir-bir... Yəni, cavablandırmasam, incimiyin. Hamınızı Allahın salamı olsun. Burada Rəşad Əmrəhov yazır ki, sualları axıra saxlayın. Bəli, sualların böyük əksəriyyəti axıra saxlanılacaq. Və bir çox suallar da var ki, o sualların cavabları müsahibə boyu tapılacaq. Çünki elə suallar var ki, məsələn, adi bir məsəl, yeyilib, sürüdüb, çeynənilmiş bir sual var da. Onu sizə deyim ki, qoşunları niyə Qarabağdan geri çəkdiyim? Və yaxud Bakıya niyə qoşunları sürdün, gətirdin? Belə də buna oxşar suallar var. O sualların da cavablarını indi bilmirəm, 3-cü, 4-cü və yaxud 5-ci hissədə tam hamısını dolğun formada eşidəcəksiniz və bəzi orada tam yəni işıq düşməyən üzərinə məqamları gördüyünüzə mən də əlavə suallar verib, yəni öz replikalarımdan onlara da aydınlıq gətirilməsini çalışacağım ki, onların da hamısını eləyim. Sadəcə elə belə qısa bir video yayım dedim eləyim. Çünki kanalda lazımdır ki, tez-tez videolar paylaşasan və yaxud canlı yayım eləyəsən ki, izləyicilər demək yəni unutmasınlar, həm kanalı unutmasınlar, həm də hiss eləsinlər ki, mən də onları unutmamışam. Bu qarşılıqlıdır. Və bir də dostlar, müsahibə zamanı o chatda baxıram ki, bir çox adamlar suallarını ora yazır. Xahiş edirəm, sualları ora yazmayın. İndi birazdan bunun üzərinə, bu videonun üzərinə keçid qoyacağım və yaxud kanalıma girib kimin Sürət Hüseynova sualı var. O videonun altında yazsanız, dindar qardaşlarımız demişkən, caizdir. Çünki bu, yəni,
necə deyim, buradakı və yaxud başqa video yayımların chatlarındakı o sualları mənim fiziki olaraq oxumaq imkanım yoxdur. Və bir də buradan bir daha hamıya müraciət edirəm, qeyd eləmək istəyirəm ki, dostlar, WhatsApp nömrəsini xahiş edirəm, məndən heç kim istəməsin. Kimin mənə nə sözü varsa, nə sualı varsa Facebook-da Messenger-imə yazsın. Messenger-imə yazsın, əgər yəni bir tələbat olarsa, bir zərurət yaranarsa ki, kimlənsə danışmaq lazım olarsa, elə o zəngləşməyi Messenger-in üzərindən də eləyərik. Amma bir şərtlə ki, vaxtımı qabaqcadan razılaşdıraq, çünki mən həmişə zənglərə cavab verə bilmirəm və ümumiyyətlə, xoşlamıram ki, kiməsə də xəbərdarlıq eləməmiş zəng eləyim. Eyni şeyi mənə də qarşı istəmirəm ki, heç kim eləsin. Messenger-imə yazın, əzizlərim, çünki bilirsiniz nətərdir, kimisə boş vaxt olanda mən məşğul oluram və yaxud kimsə yuxudan oyananda mən yatmış vəziyyətdə oluram. Burada qardaşlar qeyd edirlər ki, 45-50 dəqiqə azdır. Bəli, 50 dəqiqə azdır. Yəni, ola bilsin ki, biraz vaxtını çox eləyəcək, amma həcmi həddindən artıq böyük olanda biraz biz indi Sürət müəllimlə danışdıq, belə razılaşdıq ki, insanların internet trafiklərini nəzərə alaq, yəni kiminsə mobil internetdən imkanı yoxdur filan. Amma baxıb görürük ki, elə insanlar tələb edir ki, yox, 45-50 dəqiqə azdır. Rast ki, xalq bunu tələb edirsə, biz də bunu nəzərə alıb 45-50 dəqiqədən çox eləyəcək. 1 saatdan yuxarı olacaq, 1 saat, 1 saat yarım. Yəni, təxminən belə bir şey eləyəcək. Burada Ramil Abdullayev yazır ki, həmişə deyirəm ki, Laçın bəy, 1 saat 30 dəqiqədən az etməyin. Ramil bəy, təşəkkürlər. Təklifləriniz hamısı nəzərə alınacaq. Hamısı nəzərə alınacaq və hamısına da çalışacaq bacardığımız qədər, yəni, sizin təkliflərinizi, yəni, laqeyd qalmayaq. Yəni, həyata keçirdə yəmsin. Sonra nəsə bir şey də deyəcəkdim, fikrimdən sıxdı. Açığı bu gün biraz çox gəzişdim səhər-səhər. Bu karantin vaxtında ki, bu evdə qal söhbəti ki, var idi. Evdə o qədər yedim, yatdım, yedim, nə bilim, hərəkətsiz qaldım ki, bugün bir şalvar geyinib baxırdım, özümə şalvar almaq istirdim. Baxdım, gördüm ki, artıq əvvəlki ölçüm biraz düz gəlmir. Və elə əvvəlki ölçü də aldım ki, bu da mənim üçün bir motivasiya olsun ki, qaçım, nə bilim, idman eləyim, özümü arıqladım. Burada Neznakoma yazışı Laçın bəy, Sürət müəllimə Gəncədən çoxlu salamlar. Gəncə milləti çox sevir. Neznakoma, yəqin ki, siz xanımsız. Bacım, ümumiyyətlə gəlin belə yanaşmanı, ümumiyyətlə tərcizək. Gəncə milləti, nə bilim, Lənkəran xalqı, Şamaxı tayfası, nə bilim, Bakı, nə bilim nə, belə şeylər eləməyək. Gəncə də Azərbaycanındır, Bakı da Azərbaycanındır, Azərbaycanın bütün bölgələri xanımızındır. Və ona görə də gəlin bir-birimizi kastalara, nə bilim, regionlara, bölgələrə bölməyək. Sevilməli adamı elə ölkənin hər yanı sevir və doğrudan da sevginiz olan adamı belə çərçiviyə salıb bir balaca bir lokasiyaya aid eləməyək. Və bir dənə də məsələni buradan qeyd eləmək istəyirəm ki, dostlar, gördüyünüz kimi demək, bu apardığımız fəaliyyət çoxlarının kürkünə birə salıb, özə xüsusən də çəpişbəylərin. Və çəpişbəylərin də artıq qabaqlarına ki, elə kozurlar ki, qoymuşam, bu bir neçə sənəd dərc elədiyim. Bunların əslində özlərinin məni separatçılıqda ittiham eləyib, özlərinin xalq düşməni kimi qələmə verdikləri adamla saziş imzalama sənədlərini ortalığa qoyduğum. Yəni, bunların etiraf eləyə bilmədiyi şeyləri bu borc uçumu olaraq etiraf elətdirdiyim məcbur oldular, yəni bizim dediyimizi eləməyə məcbur oldular. Çünki onlara mən dedim ki, qaydaları bundan sonra biz müəyyən edirik, siz yox. Və indi söyüş maşınlarını işə salıblar, yəni dolayı yolundan şəxsən məni təhqir elətdirirlər. Birincisi, və bu təhqirlərə baxan bəzi adamlar da mənə yazırlar ki, filan kəs səni təhqir elədi, filan kəs haqqında belə danışdı. Birincisi, şəxsən mənim subyektiv fikrimdə razılaşmaya bilərsiniz. Əxlaqsız, vicdansız, namussuz çıxışlar eləyən blogerlərin, kanallarına baxan adamların
özlərinin əxlaqına mənim şübhəm var. Bu bir. İkincisi, biz belə görmüşük ki, dədə-babadan bu bütün Qafqazlıların, bütün Azərbaycanlıların yəni yazılmamış qanunlarıdır. Mən yanımda kimsə söyüb təhqir edirlərsə, əgər mən doğrudan da adamın təəssübünü çəkirəmsə, mən özüm onun qabağını verirəm. Qabağını verirəm, cavabını verirəm. Özüm ona cavab verirəm. Və o söylən adama gedib çatdırmıram ki, səni filan kəs söydü. Bu bir. İkincisi də hamıza tövsiyəm odur ki, o əxlaqsızlara baxıb, yəni o tərbiyəsiz sözləri eşitməyin. Məsələn, bu gün bir dənə Çəpişbəy var, Kanadada yaşayan həkimdir özü professiyası. O adam neçə vaxtı mənim dostluğumdadır? Neçə vaxtı mənim dostluğumdadır? Neçə vaxtda görürəm ki, bilirəm bu adamın kimliyini. Amma mən gözləyirəm ki, bu setka nə vaxtsa özünü yandırsın da. Yandırsın, ondan sonra buna izah edeyim ki, sən kimsən. Baxıb görürəm, axır dözməyib, dünən mənim səhifəmdə yazıb ki, bu konkret özü Ölü Kərimlinin tərəfdarıdır. Bu evindən bayra çıxa bilməyib, özünə pasport ala bilməyən Ölü Kərimlini, rəhmətliyib. Bu adam konkret vaxtını gördüm ki, dünən axşam səhifəmdə yazdı ki, filan kəs dünən səni də, Sürət Hüseynovu da, əməlli başlı da kimliyimizi danışdı, dedi. Yəni, bizi təhqir elədi. Mən də yazdım ki, mən gözləyirdim ki, sən özünüz kimliyimi etiraf eləyəsən də, çox sağ ol, etiraf elədin. Və o adam 100% indi bilirəm, bura baxır. Və onun üçün maraqlı olacaq ki, mən o səhifəmdən niyə blokladım və dosyamdan Facebookdan cəhənnəm elədim. Elə əxlaqsızlara baxanda heç olmasa ailə uşağınla oturub baxmada, yəni azca da səndə qeyrət namus varsa, kişilik varsa, heç olmasa baxanda o özün kimi əxlaqsızlara, xanımın yanında oturub baxma, oğlubun, qızın yanında oturub baxma. Heç olmasa özün körramışsan, onları körrama. Bax, belədir dostlar. Burada xoş sözlər yazanlara, nə bilim, xoş şərhlər yazanların hamısını öz minnətdarlığımı bildirirəm. Dostlar, mənə çox adam yazır ki, nə tər köməkliyi eləyə bilərik, nə tər dəstək ola bilərik. Ən böyük dəstəyimiz bilirsən nədir? Videolara like düyməsini vurub paylaşmaqdır. Like düyməsini vurun və tanışlarımıza, dostlarımıza videonu tövsiyə eləyin, nə bilim, WhatsApp-la göndərin, Viber-lə göndərin. Və mümkün qədər çalışın, kanala abunəsi gətirin. Və inanın ki, bizim, yəni əhatə dairəmiz, kanalımız nə qədər böyüsə, bir o qədər də insanlara mesaj çatdırmaq, insanlara çıxış imkanlarımız genişlənir, böyüyür. Və bu da insanlarımızda mariflənmə prosesini biraz da sürətləndirir. Və insanlarımızla mariflənəndən sonra Allahın izni ilə təşkilatlanma prosesi, yəni uğurla gedəcək. Təşkilatlanma da gedəndən sonra şübhəsiz ki, biz artıq bir gücə çevriləcəyik. Gücə çevriləndən də sonra biz özümüz öz taleyimizi həll edəcəyik. Bax, belə-belə işlər, əzizlərim. Və bəziləri durur o nəfər demək, o Allah rəhmət eləsin, Hacı Ələmdar Mahirin bir şeirində deyir, deyir, adam da var ki, gəlib burada vırnıxıb getsin. Bu dünyaya gəlib vırnıxıb getmək üçün olan adamlar var. Deyirlər ki, xaricdən niyə oturub danışırsınız? Birincisi, mən azad insanam, əcəb eləyirəm xaricdən oturmuşam. Harada oturmağımın dəxli yoxdur, bu bir. İkincisi də, əgər bir ölkədə avtoritar rejim varsa, diktatura rejimi varsa, o ölkədə diktatora qarşı olan insanların yeri ya qəbirdir, ya Sibirdir, ya da mühazirətdir. Məsələn, nətər ola bilir ki, o süpürcə kooperativi o gün yazmışdı ki, barı qarif, mən bir dəfə desəm ki, süpürəcəm, süpürdüb atacam bu hakimiyyəti. Yəni, görürsünüz, bu da borcuçum oldu. Buna biz deyəndə ki, siz süpürcə kooperativisiniz, etiraf eləmək istəmirdi, amma özü göstərdi ki, yəni, süpürcə bunların alın yazısıdır. Yəni ki, məsələn, qovuluşu çox sadədir, dostlar. Yəni, diktatur üçün, rejim üçün təhlükəli olan insanların ölkə daxilində olub mübarizə aparması, yəni, çətin məsələdir. Mümkün deyil, da. Yəni, özünüz görürsünüz ki, şəxsən mən burada apardığım fəaliyyəti Azərbaycanda apara bilmərəm və mənim kimi onlarla adam var. Yüzlərlə demirəm, onlarla. Çünki Avropaya gələn bu kitayski mühazirlər ki var, bunların böyük əksəriyyəti bura gələndən sonra bu adamlar
Yani ortalığa çıxdılar. Burada Anar adında bir yazıcı Şamaxta seninle zulümler gördün, onu bilenler bilir. Sen sözünü her yerde demişsin. Ha. Esas odur ki, Xaliq bilir. Allah Teala bilir ki, yani ben nelerden kesip buraya gelmişim. Ona da min şükürler olsun. Demek ki, o beni sevir ki, bizim sevgimiz. Bazı adamlar deyir ki, ben Allah'tan korkuram. Ancak ben hemşe deyirəm ki, ben Allah'tan korkmuram. Neye göre beni seven Yaradandan mən qorxmalıyam. Mən onu sevirəm. Çünki o da məni sevir ki, bu cür cənnəti mənə bəxş eləyib. İsveçrə kimi cənnətdə oturmuşam və Azərbaycanın da cənnətə çevrilməsini istəyirəm. Və Allahın izni ilə də mən inanıram ki, buna tam əminəm ki, bu belə də olacaq və bizim bu bütün sabalarımızın, bütün bu zəhmətimizin qarşılığında Allah Taala bizə yol açacaq. Biz Azərbaycanda da yəni normal sivil bir dövlət quracağıq. Bir də başqa məsələni də sizinlə paylaşmaq istəyirəm. Bu gün ilə atıma hər şeydən biraz danışıram. Bəzi yoldaşlar mənə filan şey haqqında niyə danışmadın, başqa şey haqqında niyə danışmadın, filan şey haqqında da danış, mütləq danış. Əzizlərim, bilirsiniz nə var? Mənim bu danışdığım, gördüyüm işlərin, yükünün ağırlığı nə boydanadır, onu bir özüm bilirəm, bir Allahım bilir. Və bundan əlavə başqa bir şey deyim sizə. Mən bu işləri görməliyəm, yayımlamalıyam, səfişbəylərin hamısını cəhənnəm eləməliyəm səhifəmdən, araşdırmalarımı aparmalıyam və üstə gəl məişət problemlərimlə həll olmalıyam, özümə yeməyi bişirməliyəm, yeməyimi yeməliyəm, asad istirahat eləməliyəm və digər bir, yəni başqa bir işlərimi də görməliyəm. İndi mənim eləyə bilmədiyim işləri xahiş edirəm ki, mənə tövsiyə eləməyin, siz eləyin. Siz də bir işin qanadından yapışın, siz də o işi görün. Yəni, mənim ən böyük missiyam bu Marka Film Production'ın odur ki, ən yeni tariximizin video salnaməsinin yaradılmasıdır və bunu da görürsünüz ki, Allahın izni ilə və siz izləyicilərin mənəvi dəstəyi ilə, Azərbaycanın adekvat insanlarının mənəvi dəstəyi ilə kifayət qədər uğurla həyata keçirirəm. Allaha min şükürlər olsun, əlhəmdülillah. Yəni, nəyisə mən çatdırıb eləyə bilmirəmsə, takışdı, buna görə xahiş edirəm, heç kim mənə irad tutmasın, filan şey haqqında niyə danışmadın, bəhmən şey haqqında niyə danışmadın. Qardaşlar, mən tək adam od olub dünyanı otlaya bilmərəm. Nə varsa ona min şükür o. Molla Nəsrəddinə birinin borcu olur, gecə yuxuda yatır, görür ki, 10 manat borcu olur buna. Gecə yuxuda yatıb görür ki, adam gətirib deyir ki, ala 8 manat. Molla deyir ki, yox, üstünə də 2 manat qoy, deyir, yox, Molla 8-i deyir, üstünə 2 də qoy, molla qəfildən yuxudan oyanır, görür yuxuymuş, tez gözün yumur, deyir ki, hər nədə Allah bərəkət versin, bura ver. İndi mən də nə eləyə bilirəmsə, nə gücüm çatırsa eləyə bilirəmsə, Allah bərəkət versin deyin. Xahiş edirəm, heç kim mənə durub, yəni, deməsin də, onu deyilə, bunu deyilə, filan şey deyilə, filan şey deyilə. Qardaş, mənim gücüm bu qədərinə çatır. Bundan artığına məndən gözləməyib. O Əliyağa Vahid demişkən deyir, tutalım əsrimizin Həzrət İsası mənə bu soxar-soxda necə möcüzə icad eləyib. Yəni, mən möcüzə icad eləyəsi bir adam deyiləm. Mən də sizin birinizəm. İndi mənim bacardığım işdir bu. Bunun bacardığımı artıqlaması ilə eləyirəm. Var qüvvəmlə, var gücümlə işləyirəm. Və özünüz də görürsünüz ki, böyük bir çaqqal sürüsü, səpişbəyləri qatmışam qabağıma, qovuram. Qoy qaçsınlar, onların yeri örüşdür, onların yeri çolçosu, qiyenaları. Geçsinlər özlərinə layiq olduqları yerdə otursunlar. Nəysə dostlar, mənə elə gəlir ki, soyuqdur, üşüyürəm. Durub yavaş-yavaş mən gedim başqa işlərimi dalıcağım, şəhərdə bugün görüləsi çox işlərim var. Və sizin də hamınıza, bütün məni izləyənlərə, bundan sonra izləyəcəklərə də hamınıza xoşbəxt, normal, sivil Azərbaycanda yaşamağı arzu edirəm. Bunu da göydən heç kim bizə göndərməyəcək. Əmin olun ki, bunu bizə nə Amerika verəcək, nə Avropa verəcək, nə də ki, bu çəpişbəylər verməyəcək. Bu ölü kərimlisi, Lisa Qəmbəri, Barı Qarifi, Pənaşqası, digəri. Bunu biz özümüz eləməliyik. Bunu da eləmək üçün biz bütün bu padoş kimi işlənmiş, o sıntarmış bu müxalifat var. Bunların hamısını puh deməliyik, tüpürməliyik. Yeni simalarla, yeni insanlarla, ləkəli olmayan, əxlaqlı insanlarla əl-ələ tutub bircə bu vəziyyətdən çıxmalıyıq. Hamınıza uğurlar arzu edirəm, hamınızı bağrıma basıram,
və bu videonu like düyməsini vurub paylaşmağı xahiş edirəm, unutmayın. Və bir də bir şey qeyd edeyim, kanaldan dərhal bildiriş gəlməsi için istənilən bir videonu kanalımda atsın, orada bir zınqrov düyməsi var, onu vurun. O gün bir dayday yazıb, yaşlı dayday yazıb ki, bəs mənə səndən bildiriş gəlmir axı, mən nə tər eləyim, deyirəm ki, zınqrov düyməsini vur. Açıb kanala baxır, sonra deyir ki, zınqrov yoxdur, deyirəm, yəqin düşüb itib. Zarafat edirəm, deyirəm, yəqin düşüb itib. Darıxma, indi screenshot edib göndərəcəm. Screen nədir? Orada onu bir rəngli çərçivi aldım. Dedim, bax, o rəngli halqanın içində gördüyün, o onun üstünə tıklaz, yazdı ki, hə, çox sağ ol, tapdım. Belə-belə işlər, dostlar, sağ olun, uğurlar, mən qaçdım. Hələlik.